Media Hüquqları Mərkəzi womenforum.net saytı ilə birgə yanvarın 14-də Azərbaycanda söz və ifadə azadlığının vəziyyəti ölkədə blogerlik mövzusunda onlayn konfrans keçirib. Tədbir qurumun sentyabr ayından başlayaraq Bakı, Sakatala və Şəki şəhərlərində həyata keçirdiyi fəaliyyətin davamı olaraq təşkil olunub. Bu gün bizimlə Bakıdan Bakı ilə yanaşı qonaqlarımız var. Sizə nə vaxt bizə şəkildən və gördüyünüz kimi Zaqatala'dan qonaqlarımız qoşulub. Proqramımız öncə onu qeyd eləyim ki, sırf gənclərin aktivləşdirilməsinə, gənclərin fəallaşdırılmasına, xüsusilə də yeni media vərləşlərinin onlara aşılanması bu istiqamətdə onların peşəkarlığının artırılmasına birbaşa xidmət edir. Bakır Şəki Zaqatala onlayn konfransında Paytaxtdan və regiondan dəvət olunan bloqerlər, bu sahəni araşdıran ekspertlər, hüquqşünaslar və jurnalistlər iştirak edib. Danfrasta Azərbaycanda söz və ifadə azadlığının vəziyyəti Bloqerliyin ənənəvi mediaya verdiyi töhfələr, yeni medianın müxtəlif tərəflərdən ortaya qoyduğu nəticələr, bu fəaliyyətdə media nümayəndələrinin qarşılaşdıqları problemlər, ölkədə sözü gedən sahədə olan vəziyyət, jurnalistlərin hüquqlarının pozulması, eyni zamanda müdafiə olunması istiqamətində ictimai müzakirə təşkil edilib. Diskussiyada gənc xanımlar xüsusilə aktiv iştirak ediblər. Tədbirdə iştirak edən Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun nümayəndəsi Rəsul Cəfərov ölkədə söz və ifadə azadlığında ciddi problemlərin hələ də qaldığını qeyd edib. Media FM radiosunun redaktoru Təmir Əliyev bildirib ki, istənilən halda azad fikrin söylənilməsi alqışlanmalıdır, jurnalistin içində təşəbbüs olmalıdır. Media hüququ institutunun hüquqşünası Fəriz Namazov isə vurğulayıb ki, Azərbaycanda azad medianın ən böyük problemlərindən biri Müstəqil məhkəmə sisteminin ədalətli məhkəmə araşdırmasının olmamasıdır. Bakı auditoriyasından konfransa qatılan qonaqlar əsasən medianın problemləri, jurnalistlərin qarşılaşdıqları çətinliklər ətrafında fikirlərini iştirakçılarla bölüşüblər. Siyasi yazar Aygün Muradxanlı və bloqerlər qan turalı Rövşən Nəsirli ölkədə tənqidi jurnalistlikdən söz açdılar. Vəkil Anar Qasımov söz və ifadə azadlığının müdafiəsində problemlərin olduğunu söyləyib.